Almanya'da Sosyal Demokrat, Yaşıllar və Azad Demokrat partiyalarından ibarət hakim koalisiya Ukraynanı ağır hərbi texnika ilə təmin etməyə razılaşıb. Bu barədə Bundestagın üzvü Markus Faber öz Twitter hesabında məlumat paylaşıb. Almanya Ukraynaya ağır texnika çatdıracaq. Şadam ki, Azad Demokratlar fraksiyası ilə birlikdə koalisiya tərəfdaşlarımızı buna inandıra bildik deyə o vurğulayıb. Qeyd edək ki, Almanya'nın PZH 2000 öz yeriyən haubitsaları Polşada görüntülənib. На Украине, певне, рядно, видишь? Да. Yeah. Делаешь? Делаешь? Добро, или едешь?